Zəngilan şəhəri beynəlxalq əhəmiyyətli Zəngəzur nəqliyyat dəhlizi ilə sıx əlaqələri olan strateji əhəmiyyətli yaşayış məntəqəsi kimi inkişaf etdiriləcək. Baş planda Zəngilan şəhəri beynəlxalq nəqliyyat dəhlizi ilə əlaqəsi olan logistika, turizm və ticarət mərkəzi, bərpa olunan enerji məkanı kimi nəzərdə tutulur. Hello. Welcome. Thank you very much. Nice to meet you. Bilirsiniz ki, çoxlu ideyalar, təkliflər olub. Lakin yekdil qərarla sizin konsepsiya ən yaxşı kimi qəbul olundu. Mən belə hesab edirəm, çünki o təbiətə yaxşı inteqrasiya edilib. Və xüsusilə burada, Zəngilanda, biz şəhəri təbiətə inteqrasiya etməliyik və onu park şəhərinə çevirməliyik. Və küçə boyu gəzərkən insanlar sanki özlərini parkda hesab etsinlər. Bəli, parkda, təbiətdə və yaşayış binalarının konsepsiyası da çox yüksək mərtəbəli olmayan, şəffaf, çox gözəl, şəffaf, yaşıl. Əvvəla, mən təşəkkürümüzü bildirməliyəm. Və biz çox şadıq ki, bu Azərbaycanın çox gözəl müşəsidir. Ən yaxşılarından biridir. Biz bura öz tövbəmizi verdiyimizə görə fərəhlənirik. Hesab edirəm ki, eyni konsepsiya ölkəmizin qalan əraziləri üçün bir örnək olmalıdır. Baş planın konseptual əsasını rahat yaşayış, yaşıl və təmiz, progressiv innovasiyalar kimi şəhər yanaşmaları təşkil edir. Hazırlanması zamanı onun özünə məxsus simasının formalaşdırılması üçün ərazinin mövcud memarlıq ənənələri araşdırılıb, tarixi mühitin qorunması şərti ilə tətbiq oluna biləcək müasir yanaşmalar müəyyən edilib. Şəhər üzrə tikinti sıxlığı mərkəzdən kənarlara doğru azalacaq. Orta mərtəbəli çox mənzilli yaşayış binaları və ictimai tikililər mərkəzi isə də daha kənarlara doğru isə az mərtəbəli binalar və həyətyanı sahələrə malik fərdi evlər yerləşdiriləcək. Şəhərin planlaşdırılmasında tətbiq edilmiş 15 dəqiqəlik şəhər yanaşması isə kompakt mərkəz və alt mərkəzlərin yaradılmasıdır. Gündəlik tələbat obyektlərinin piyada əlçatanlığında olmasını və aşağı sürətli yol infrastrukturunun təşkilini özündə ehtiva etməklə sakinlərin və qonaqların şəhər daxilində hərəkətini asanlaşdıracaq.